6-cı siniflər. Həftənin də boyunca texnologiya fənnindən dərsimiz elektrik enerjisinin ötürülməsi və istifadəsi yollarıdır. Elektrik enerjisi bizim həyatımızın ayrılmaz bir hissəsidir. Demək olar ki, həyatımızın bir hissəsini elektrik enerjisi təşkil edir. Elektrik enerjisi yanacaq və su məbəllərinə yaxın olan ərazilərdə hasil olunur. Bəs enerji necə ötürülür və ondan haralarda istifadə olunur? Əvvəlcə enerji ötürülməsi haqqında məlumat əldə edək. Enerji ötürən zaman biz böyük məsafələrdə, uzaq məsafələri yəni ötürən zaman yolda elektrik itkisi baş verir. Və elektrik itkisinin qarşısını almaq üçün biz naqilənin en kəsini sahəsini artırmalıyıq. En kəsinin sahəsini artırınca mana isə müqaviməti 100 dəfə azaldıqda kütləni 100 dəfə çoğaltmaq lazımdır. Elektrik enerjisi istehsalında və onun enerji ötürülməsində transformatorlardan istifadə olunur. Yüksəlcili və aşağı trasformatorlar olmaqla iki yerə bölünür. E, yuxarı səfırlərdə bizə transformatorlar haqqında daha geniş məlumat aldı edəcəyik. Elektrik enerjisinin ötürülməsində yüksəlcili transformatorlar o zaman istifadə olunur ki, cərəyamız e, 100 dəfə azaldılıbsa, naqillərdə ayrılan istili həmçinin həmin qədər azalır, yəni 100 dəfə azalır. Və həmin azalmanın qarşısını almaq üçün e, elektrik enerjilərinin ötürülməsində yüksəlcili transformatorlar qoyurlar. Lakin elektrik enerjisi istifadəçilərə ötürülən zamanı isə yolda, e, deməli, gərginin azaldılmasında alçalıcı transformatordan istifadə edirlər ki, və həmin e, yüklənmə baş verməsin, deyə zavod, fabrik evlər və s. yerlərdə yüklənmə baş verməsin. Transformatorların ötürmə zamanı ən çox enerjinin istifadəsi sənaye payına düşür. Sənaye payına hasil olan enerji 70% -ni təşkil edir. Eləcə də sənayidən başqa digər sahələrdə də elektrik enerjisindən istifadə olunur. Buna e, misal olaraq nəqliyyatda da istifadə etmək e, kənd təsərrüfat sahələrində, məişətdə, zavod və fabriklərdə misal gətirə bilərik. Nəqliyyatda elektrik enerjisi necə istifadə olunur? Nəqliyyatda dəmir yol xətlərinin e, demək olar ki bir hissəsini elektrik enerjisi hesabına işləyir. Həmçinin metrolarda tam e, metrolarda istifadə olunur və orada da reyslərin hərəkət zamanı enerjidən istifadə olunur. Əmlik e, paşınları sürülməsidir. Bunlarda da elektrik enerjisindən istifadə olunur. Və yaşayış yerlərində də məskənlərinə e, stesalında elektrik enerjisinin istehsalına yüksək qiymət verilir. E, evlərin işıqlandırılmasıda, məişət ocağın bütün cihazların istifadə zamanı elektrik enerjisinə istifadə edilir. Şəkildə baxsaq görərik ki, Eh, dəbərlə elektrik çaydanı şəbəkəyə qoşulub. Deməli bu elektrik enerjisi işləyir. Həmçinin uşaq dərs oxuyur. Görürsünüzmü? Orda lampanın e, işığı elektrik enerji hesabına yanır. Televizora baxmaq üçün elektrik enerjisi lazımdır. Və sərə misallarla elektrik enerjisinin məişətdə rolunu bildik. Elektrik enerjisinin istifadəsində əlavə biz günəş və külək enerjisindən də istifadə edirik. Demək bu külək enerjisidir ki Çölək enerjisindən də Azərbaycanda artıq istifadə olunur. Hə, e, günəş enerjisi isə günəş batareyələrin üzərinə, günəşdən hasil olan enerji səbəbə yaradılır. Günəş enerjisi hal-hazırda daha çox istifadə olunan enerji sahəsidir ki, və bunda hasil olan enerji daha çoxdur. Qayda e, enerjinin digər hansı hissələrdə istifadə olunmasına Dədik ki, dəmir yol yolxat, xəttlərin hərəkətində, yəni nəqliyyat sahəsində elektrik enerjisinin istifadəsini bildik. Həmçinin istehsalatda enerjinin ölənməsi nə deməkdir? İstehsalatda enerji ötürülməsində zavod və fabriklərin, yəni sənayedə müxtəlif cihazların, aparatların işə düşməsində biz enerjidən istifadə edirik və həmçinin sənayedə müasir elektrik enerjisinin geniş istifadə olunmasının əsası metalların deməli onları müxtəlif elektrik qaynağı verilməsi, məsələn, metalların əridilməsində, elektroliz prosesində qızdırılmasında, müxtəlif reaksiya baş verməsinin üçün də elektrik enerjisindən istifadə edirik. Məhşəti elektrik enerjisinin dedik ki, nə üçün istifadə olmasını kənd təsərrüfatına keçək. Kənd təsərrüfatında elektrik enerjisindən hər yerdə istifadə olunur. Kənd təsərrüfatında biz ərzaqların, yəni daha doğrusu heyvan və bitkilərin yetiştirilməz zamanı. Onlarda heyvandarlıqda yemlərin qurudulmasında, bitkicilikdə isə şitlərin istidilməsidir, həmçinin şitlərə istili sistemi verilməsidir. Sonra burada deməli məhəşət və otaqla mikroiqlimi yaradılmasıdır, fermaların qızdırılmasındadır. Deçtilərin yetişməsi zamanı istxanaların qızdırılmasındadır və bir çox sahələrdə də kənd təsərrüfatında etik enerjisindən istifadə edirik. Elektrik enerjisinin kənd təsərrüfatında, nəqliyyatın və məişətin geniş istifadəsində də elektrikləşmə adlanır. Mövzumuz bu qədər. Suallarla tanış olursuz və dərsin axarındakı sualları, cavabları ə, tapmağa çalışaq və dərsimizi diqqətlə öyrənək. Bu qədər. Uğurlar sizə uşaqlar.